fikir verin. Elə belə mi biz orta zolağa uçmuşuq? Yox. Biz bilirik ki, biz sağa getməyəcəyik. Biz bilirik ki, sola getməyəcəyik və sola olmaz. Çünki məcbur edici nişan yalnız düz icazə verir. Məhz ona görə də biz orta zolağa uçmuşuq. Fikir verin. Sağ zolağı tutan bu tünd rəngli avtomobil bir balaca elə bil ki, bizi sıxmalı oldu. Çünki bax, nümunə. Deməli, məsləhətdir zolağa götürmədən, bir müddətdən sonra başa düşdü ki, orada darısqallıqdır və dönmə ışıqlarını yandırmadan zolağını dəyişdi. Və biz heç bir diskomfort hiss eləmədi. Niyə? Çünki biz bunu bilirdik. Biz bilirdik ki, əgər avtomobil düzgün zolağı götürməyibsə, məsləhətli, rahat zolağı götürməyibsə, gecə tezi o da başa düşəcək ki, orada yeri yoxdur. Onda, deməli, instinktiv manevrirovaniya adında bir şey var sürücülərdə. Yəni, onlar düzgün olmayan riyada zolağı götürəndə və yaxud onların maşının qabağına qəfil mane çıxdıqda onlar instinktiv hərəkət edirlər, güzgülərə baxmadan, dönmə ışıqlarını yandırmadan, həmin maniyadan qaçmaq üçün yalnız rulu hərləyirlər. Əlbəttə, bu qanun pozuntusudur, amma bu bizə də təsir edə bilər. Bizim avtomobillə yol hərəkəti hadisəsi ola bilər. Ona görə bütün bunları biz nəzərə almalıyıq. Yenə də orta zolaqdır. Deməli, birinci düşünmə tərzidir. Birinci, əvvəlcədən hər şeyi planlaşdırmaq, modelləşdirməkdir. Fikir verin, qarşıdakı avtomobil sağa gedir. Əlbəttə, ona çox rahat olardı ki, bu avtomobilin sürücüsünə vaxtında sağ zolağı uçsun. Əlbəttə, o indi çətini çəkəcək. Daha bir maraqlı nüans. Qarşıdakı avtomobil sağ, bax, o qanunda dönmə ışıqlarının başqa sürücüləri çaşdıra bilərsənsə yandırmamaq elə bil ki, punktunu, elə bil ki, o pozdur. Niyə görə? O dönmə ışıqlarını sağa yandırdı. Biz də nəticə çıxartdıq ki, bu avtomobilin sürücüsü sağa getmək istəyir və o nədənsə düz getdi. Yəni, bir nüans da ondan ibarətdir ki, deməli, ətrafdakı avtomobillərin dönmə ışıqlarına, onların hərəkətində diqqətlə baxmaq lazımdır. Amma yenə də bunu sağ altına qoymaq lazımdır. Çünki biz çaşa bilsək, yenə də yol hərəkəti hadisəsinə düşə bilərik.